Salam hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl bir iki mərtəbəli əla həyət evini təqdim edirəm. Hörmətli izləyicilərimiz gördüyünüz kimi evin bu formada gözəl xarici görünüşü var. Mərtəbə arası monolit betonludur. 2 sot torpaq sahəsində yerləşir. Masazırın çox, yəni sakit, marşrut dayanacağına yaxın, orta məktəbə yaxın, hündür bir ərazisindədir. Gördüyünüz kimi, yetərincə geniş həyətanı sayəsində var. Bax, burada həyətdə su trafıdır, su krantıdır, su sayğacıdır qoyulub. Evin ümumilikdə baxın bu formada gözəl xarici görünüşü var. Daha çox vaxt itirmədən evlə sizi daha yaxından tanış edəcəm. Çox gözəl və fərqli bir layihədir. Bu formada olan 4 otağlı evlə çox nadir hallarda rast gəlmək mümkündür. Qeyd edim ki, satışda, <coughs> yəni yeni çıxmış bir evdir. Gördüyünüz kimi baxın bu formada birinci mərtəbənin dəhlizidir. İkinci mərtəbəyə qalxan plekanlardır. Plekanların yerlə məcəlləri qoyulacaq. Beton döşəri e, burada mərmər döşənib. Birinci mərtəbədə mətbəx, qonaq otağı, hamam otağı var. İlk növbədə sizə evin qonaq otağını göstərəm. Baxın bu formada geniş, işıqlı, fərah bir qonaq otağı var. Divar kənazları vurulub dəşəməsi laminatdır, çox səliqəli və gözəl bir evdir, hörmətli zəzcərimiz. Otaqda müxtəlif növlərdə elektrik qovşaqları qoyulub ki, yəni rahat istifadə üçün çox əlverişli bir şərtdir. Deməli, burada birinci mərtəbədə yenə də sizə e otaqlarındayıq. Bax burda belə bir mətbəxlidir, gördüyünüz kimi geniş bir mətbəxdir. Otaqların hündürlükləri 3 metrdir və ondan əzələdən çatdırım ki, hörmətuna zəzcəyimiz evin arxa tərəfində də bir sulh həyətyanı sahəsi var. Onu da sizə göstərəcəm. Baxın, evin bu formada arxasında boş bir sahəsi var və və burdan pələkanlardan düşüb alt hissəsində bir mərtəbə də var. Yəni oranı qaraş kimi və yaxud da Otaq kimi istifadə etmək mümkündür. Yəni belə desək, ev 3 mərtəbədən ibarətdir. Gördüyünüz kimi, bax qarşı tərəf düz görünür. Çox havalı bir yerdədir. Yerləşdiyi ünvanə görə çox həyəva bir yerdədir. Ürətimiz deyəcəyimiz, qiymətə də çox sərfəlidir. Deməli, burada bu görünüşdə hamam otağıdır. Qalıb ikinci mərtəbəyə necə daha yaxından tanış edəcəm. İkinci mərtəbədə 3 yataq otağı, 1 hamam otağı mövcuddur. Və onu da nəzərinizə çatdırım ki, mərtəbə arası monolit betondur, gördüyünüz kimi. 2-ci mərtəbədəyəm hal-hazırda və təkrar olaraq yenə qeyd edirəm ki, burakların məcəlləri qoyulacaq. Yəni tam hazır şəkildə gətiriləcək. 2-ci mərtəbədə olan ilk növbədə sizə hamam otağını göstərim. Deməli, baxın burada belə bir, bir hamam otağıdır. Gördüyünüz kimi. 2-ci mərtəbədə olan 1-ci yataq otağını göstərəcəm. Baxın, gördüyünüz kimi qapıları da səliqəli qapılardır. Deməli baxın, belə bir, bir yataq otağıdır. 2-ci mərtəbədə olan yataq otağıdır. Ev yer səviyyəsindən çox hündür. Yəni bax gördüyünüz kimi arxa tərəfində olan boş sahəsidir. Belə bir, bir görünüşdə yataq otağıdır. Qiyməti 79.000 manata təklif olunur. Start qiymətidir. Real alacaq qiymətdə endirim olunacaq. Baxın, burada da belə bir yataq otağıdır. Otaqların ölçüsü geniş ölçüdədir və burdan da sizə həyətanın sahəsinin ön tərəfini göstərəcəm. Bax, belə bir həyətanın sahəsi var. Buradan da balkonudur. Baxın, belə bir balkonu var. Hörmətli izləyicilərimiz, qiymət barəsində sizə bir daha da məlumat vermək istəyirəm ki, 79.000 manata start qiymətidir. Real alıcılara qiymətdə endirim olunacaq. Xam burda ikinci mərtəbədə olan sonuncu yataq otağıdır. Nağd satılır, kredit yolu ilə satılmır. Real alıcılara qiymətdə endirim olunacaq. İzlədiyiniz üçün təşəkkürlər, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.